müharibə hərb qaçılmazdı. Azərbaycan bu hərbə hazırdı və bir neçə dəfə bunu biz əyanı şəkildə sübut eləmişik və digər tərəfdən də Azərbaycan rəhbərliyi, Azərbaycan hakimiyyəti, Azərbaycan prezidentinin konkret bu məsələlə bağlı iradəsi var. Azərbaycan xalqı ən çətin məqamda meydana çıxdı və Ali Baş Komandanın bizə silah ver deyə istədi. Bu qədər bir monolitlik var məsələdə, çünki Qarabağ məsələsi bizim üçün bitməyib, Qarabağ savaşı bizim üçün bitməyib və Qarabağın qaytarılması, Qarabağda sərhədyanı kəndlərin, rayonların yenidən Azərbaycanın bir subyekti kimi fəaliyyət göstərməsi hər birimizin böyük bir arzusu olmaqla bərabər əsas hədəfimizdir. Və çox güman ki, biz yaxın günlərdə savaş yox, bu hədəflərimizi yaxınlaşdıran böyük bir qələbə addım atacağıq. Bizdən hər kəs dünyada bax, bu qələbə addımını gözləyir. Qalibləri heç vaxt heç kim mühakimə eləməyib. Qələbə bizə yaraşır.